5-5 sinifi təbiyyətdən bilik qatarına. Hazırsınız? Bəli. Onu da qeyd edim ki, burada ancaq cəsarətli olan şagirdlər dayanıblar. Onların cəsarətlərini bir alqışlayaq. Yaxşı, kifayətdir. Bəsdir daha. Hazırsınız da başlayaq. Bəli. İşıq havada 1 saniyədə neçə kilometr yol qət edir? 300 min. Nə? 2 kilometr. Doğrudur. Güneşdən gələn ışıq yerə neçə dəqiqə? 8 dəqiqə 18 saniyə. Aferin, saniyəsində. Ağ ışığı neçə rəngə ayırmaq olar? Ağ ışığı neçə rəngə ayırmaq olar? Ağ ışığı neçə rəngə var? Doğrudur. Yerin neçə əsas daxili təbəqəsi var? Doğrudur. Yer qabığı və mantiyanın üst hissəsi birləşərək nə əmələ gətirir? Litosfer tavaları. Doğrudur. Litosfer tavalarının neçə fərqli hərəkəti var? Doğrudur. Yer səthinin titrəməsi nə adlanır? Zəlzələ. Doğrudur. Yer səthində dalğaların ən güclü olduğu mərkəz, yəni zəlzələ dalğalarının ən güclü olduğu mərkəz nə adlanır? Suala qulaq as. Dalğaların ən güclü olduğu mərkəz nə adlanır? Safiya. Nə? Latviya. Nə adlanır? Musey ismi. Deyirəm, dalğaların ən güclü olduğu mərkəz nə adlanır? Epicenter, epicenter. Zəlzələnin gücünü təyin edən cihaz nə adlanır? Zəlzələnin gücünü nə ilə ölçürlər? Nə ilə ölçürlər? Cihaz var bir dənə. Adı nədir? Yerdən demirik. Nə idi cihazın adı? Nə cihazı? Necə? Sesika. Yox, məndə səhv. Bir görüm ki, seismograf. Thank you. De görüm. Bəs yaxşı, zəlzələnin gücünü təyin etmək üçün hansı cədvəl və ya şkaladan istifadə edir? Doğrudur. Gəncədə baş verən zəlzələ nəticəsində nə əmələ gəlir? Böyük dağıntılar və insan itkiləri. Nə yaranıb? Böyük dağıntılar. Böyük dağıntı olur. Nə yaranıb nəticədə? Çox gözəl bir şey yaranıb. Möcüzə yaranıb. Nədir o? Göl yaranıb. Yaxşı. Yerin mantiya qatındakı maddələrin yüksək təzyiqlə yer səthinə çıxması nə adlanır? Mənə deyim. Magmanın, mantiyanın. Mənə deyim. Vulkan. Vulkan. Sükürmə zamanı maddələr hardan çıxır? Vulkan boğazından. Doğrudur. Qaz və neftlə zəngin olan ərazilərdə imkan verərdim, sualımı tamamlayardım. Doğrudur. Azərbaycanın ən hündür palçıq vulkanı hansıdır? Taraqay. Toraqay. Toraqay. 4-2 metr. Dünyadakı palçıq vulkanlarının neçə hissəsi Azərbaycandır? Neçə? 3-1. Bataqlıqlar əsasən nə ilə çəkində yaranır? Rütubət. Rütubətin yaranır. Necə baş verir ki, həmin yer rütubətlənir? Nə baş verir? Rütubətin nəticəsində yaranır. Nələr daşır? Mənim. Qəşək gəlmişdin, Kənan. Mənim. Bir dəqiqə qoy görək. Kənan, nə olur? Nələr baş verir ki, bataqlıq yaranır? Xeyr, əyləş. Zəlzələ deyil. Yerdən deməyin. Nə baş verir? Sel baş verir. Və seldən sonra, daşqından sonra bataqlıqlar yaranır. Çayların daşması nəticəsində bataqlıqlar yaranır. Qədim Misirdə hansı çayın ətrafında mümkün torpaqlar yaranıb? Doğrudur. 2019-cu ildə Avstraliyada meşə yanğını baş verib. Bu yanğın neçə kilometr məsafədə baş vermişdir? Neçə kilometr? Xeyir. Mən 160 kilometr. Mən 160 kilometr cavab elə olmalıydı, amma başqa məlumatlar verdi. Həmin bizim sualımızın cavabını vermədi. Deməli, uşaqlar, əyləşin. Əyləşin, siz qaldınız. Yerdə 4 nəfər qaldı.